Çevrənin uzunluğu 20 piyə bərabərdir. Qırmızı ilə qeyd olunan qövsün uzunluğu 18-də 221 pidir. Bu qövsün aid olduğu mərkəzi bucaq neçə dərəcədir? Şərtdə bu bucağın dərəcəsi soruşulur və bu da haqqında danışılan həmin qövsü. Uzunluğu 18-də 221 pidir. Burada qeyd etdiyimiz mərkəzi bucağı tapmalıyıq. Bunun üçün verilən qövsün uzunluğunun ümumi çevrənin uzunluğuna olan nisbətinə baxaq. Gəlin yazaq. Bu qövsün uzunluğu 18-də 221 pi bölünsün. Bütün çevrənin uzunluğu 20 pi. Bu nisbət bərabərdir. Mərkəzi bucağı teta adlandırmışıq. Çevrənin ümumi ölçüsünə olan nisbətinə. Çevrənin ümumi ölçüsü 360 dərəcədir. Bu bərabərlik bizə tetanın qiymətini verəcək. Əgər cavabı radianla axtarsaydıq, onda çevrənin uzunluğunu 2 pi kimi götürməliydik. Lakin burada 360 dərəcə ilə verilib. İndi bu ifadəni sadələşdirməliyik. Sadələşdirmək üçün hər iki tərəfi 360-a vuraq. Sol tərəfi 360-a vurduqda, surətdə 360 vurulsun, 221 pi, məxrəcdə isə 18 vurulsun, 20 pi alırıq. Sağ tərəfi 360-a vuraq. 360-lar ixtisar getdiyi üçün sadəcə teta qalacaq. Soldakı hissəni sadələşdirək. Pi bölünsün pi bərabərdir 1. 360 bölünsün 20. 36 bölünsün 2 bərabərdir 18. 18-i 18-ə böldükdə 1 alırıq. İxtisarlardan sonra 221 dərəcə qalır. Beləliklə, teta 221 dərəcədir.